tamaşaçılarımız, biz bu günlərim Zərdab rayonunun Gəlmə kəndində gözəl ziyalı bir müəllimimizin evində qonağıq. Müəllim, buyurun özünüzü təqdim edin. Mən əvvəlcə xoş gəlmisiniz. Xoş gördük. Təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun. Mən Həsənova Şəmsiyyə Məmməd Ağa qızı, Zərdab rayonunun Gəlmə kəndində anadan olmuşam. Burada yaşamışam. Orada ibtidai təhsilimi kənddə almışam. Sonra isə rayonda orta təhsilimi başa çatdırmışam 1967-ci ildə. Özüm 50-ci il təvəllüdəm və təhsilimi davam etdirmək üçün Bakı şəhərində Bakı Dövlət Universitetinin Coğrafiya fakültəsinə daxil olmuşam. Qiyabi oxumuşam. Qiyabi oxuya-oxuya eyni zamanda məktəbdə fəaliyyətimi davam elətdirmişəm. Əvvəlcə məktəb kitabxanasında işləmiş, sonra isə müəllim kimi 1970-ci ildən müəllimlik fəaliyyətinə başlamışam. Elə həmin məktəbdə də uzun müddət, yəni kitabxanaçılıq fəaliyyətimlə bərabər 53 il o məktəbdə işləmişəm. Çox gözəl. Yoldaşınız kim olub? Yoldaşım Həsənov Əli Mirzağaoğlu. O da bu kənddə doğulub. Burada boya başa çatıb. Orta məktəbi o da burada qutarıb. İbtidai. Sonra orta məktəbi rayonda oxuyub qutarıb. Azərbaycan Dövlət İqtisad Universitetinə daxil olubdu. Və uzun müddətdə rayonda əvvəlcə Komsomol komitəsində işləmiş, sonra rayon partiya komitəsində işləmiş və son, yəni pensiya dövrünə qədər isə Zərdab rayonunda bankda işləmişdir. Neçə evladınız var? 3 evladım var, 7 nəvəm var, bir nəticəm var. Maşallah. Yolunuzu davam elətdirən var? Yolumu davam elətdirən kiçik qızım Gəncə Dövlət Universitetinin İngilis dili adlarını bilək. Həsənova Nərmin. Amma təəssüf ki, yəni yolumu davam elətdirmədi. Başqa sahə üzrə çalışdı. Oğlum, böyük oğlum, o da atasının yolunu davam elətdirdi. İqtisad Universitetinə daxil oldu və indi Bakı şəhərində yaşayır. İkinci qızım isə Könül Həsənova. O da Bakı şəhərində 2 nömrəli tibb texnikumunu qutarmışdır. Yenə də sizin yolunuzu davam elətdirməsələr də əziyyətiniz hədər getməyib. Yenə də çox sağ olsunlar. Və orada da işləyir. Lap yaxşı. Sizin uğurlarınız, yəni tələbələrinizi yetişdirmisiniz, 53 il dediniz, fəaliyyətiniz olub və bu illərdə yetişdirdiyiniz tələbələr əlbəttə ki, şagirdlər sizin uğurunuzdur. Sizin yolunuzu davam elətdirən şagirdləriniz var? Çox. Mənim yolumu davam elətdirən şagirdlərim, yəni barmaqla sayılası yox, həddindən artıq çoxdur. Hal-hazırda onlar da kəndin müxtəlif, rayonun müxtəlif məktəblərində çalışırlar. Yəni, çoxdur, adlarını da çəkə bilərəm. Çox belə bacarıqlı, qabiliyyətli şagirdlərimdir. Hamısı da mənim yolumu davam elətdirirlər. Mən də ona çox sevinirəm. Çünki əgər mənim yolumu belə necə deyərlər? Yolunuzu davam elətdirirlər, sizin üçün də fəxirdir. Və özü də sevinirəm ki, hətta onların nailiyyətlərinə də sevinirəm ki, çox gözəl. Bəli, onlar mənim yolumu davam elətdirirlər. Çox sağ olun müəllim, sizin də minnətdarımızı bildiririk. Sizin haqqınızda da kənd cəmaatı xoş müsbət danışdılar. Biz gələcəkdə olan şagirdlərinizə nə tövsiyə bildirərdiniz? Gələcəkdə olan şagirdləriniz üçün.
Hə, gələcəkdə olan şagirdlərim, hal-hazırda mən, yəni 2019-cu ildən sonra mən pensiya yaşım çatdı, amma bir neçə il mən əlavə işlədim. Prezidentimizə minnətdaram, həddindən artıq. Çünki o mənim əməyimi qiymətləndirdi. 2010-cu ildə mənə əməkdar müəllim fəxri adını Gözəl. verdi. Bəli. Ee, Yəni bundan sonra da daha da gözəl işləməyi mən öz qarşıma məqsəd qoydum və şagirdlərimə də yəni indi hal-hazır, yəni 2019 gələcək nəsillərə tövsiyəniz bəli, gələcək nəsillərə tövsiyəm odur ki, oxumaq dövlət üçün, vətən üçün layiqli vətəndaş olmaq. çox sağ olun müəllim, minnətdarıq, Sağ olun. təşəkkür Hətta o bir edirik. şagirdimin də adını işıqlandırım. Şəhid olub. Düzdür. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Bəli, bütün şəhidlərimizin hamısına Allah rəhmət eləsin. Onların analarının qarşısında baş əyirəm. O şagirdim isə mənim üçün çox həddindən artıq doğma idi. Mən sevə-sevə onun haqqında danışmağa özümə borc bilirəm. Ona görə ki, elə orta məktəbdə oxuyanda da o vətənpərvər idi. Mən onlara coğrafiya dəftəri tutturmuşdum və o dəftərinin, həmin dəftərin birinci səhifəsində vətən mənə oğul desə nə dərdim? Mamırov qayasında bitərdim. Məmməd Arazın bax bu sözlərini qeyd eləmişdi. Qəhrəmancasına da həlak oldu. NATO-nun fəxri medalına layiq görüldü. Çox təəssüf ki, yəni Zəngilan ətrafında döyüşlərdə Allah bütün şəhidlərimizə rəhmət diləyirik. Sağ qalanlarımıza can sağlığı arzu edirik. Bəli. Çox sağ olun müəllim, minnətdarıq, təşəkkür edirik ki, bizi qəbul etdiniz, bizimlə xoş ünsiyyət qurdunuz. Çox sağ olun müəllim. Sağ olun, çox sağ olun.